Mən Nəsim Vətənilər Sülhəddin Əkbərin vəkili olmuşam. 1993-cü il Heysur qiyamından sonra qaldırılmış cinayət işi, bir baxın, Heysur cinayətini törədənlər yox, dövlət çevrişi edənlər yox, hakimiyyətdə olanların haqqında yalnız bir tərəfli qayda cinayət qaldırılmışdı, o cümlədən də hörmətli Sürəddin bəyin haqqında. Mən Sürəddin Əkbərin vəkili olmuşam, uzun müddət onun müdafiəsindən məşğul olmuşam. Mən bu barədə demişəm efirlərdə bundan əvvəl, illi yarım bəlkə də bundan qabaq, bir bundan qabaq, ola bilsin ki, siz görməmişsiniz, eşitməmişsiniz, çoxlarınız bilmir. Ona görə də bəlkə elə təkrarlayacağam. Çox xahiş edirəm, səbirdən çayınızı qoyun qarşınıza, pürrəngi çayınızı dinləyin. Dinləyin, Azərbaycan dövlətinin xilası bu həqiqətlərin ortalığa çıxması ilə bağlıdır. Biz həqiqətləri biləcəyiksə, özümüzü tanıyacaqsa, bizi arxasınca çağıranları tanıyacaqsa, düzgün qərar qəbul edə biləcəyik. Yox, bu həqiqətləri bilməyəcəyiksə. Bizi çağıranlara, bizə güyə liderliyi dəstək olanlara biz tanımayacaqsa, düzgün yol gedə bilməyəcəyik, düzgün qərar qəbul edə bilməyəcəyik. Və dönə-dönə də bu səhvləri təkrarlayacaq. Bu vaxt Sürəddin Əkbərin mən vəkil olarkən, Sürəddin bəy Bayıl həbsxanasında mənə dedi ki, dedi Qurban bəy, mən MTN-in nazir müavini kimi o vaxt arxivlərlə məşğul oldum. Bir çox adamların Moskva KGB-si ilə əməkdaşlığı barədə məlumatlar əldə elədim və onları Prezident Əbülfəz Elçi bəyə təqdim elədim, çatdırdım. Kimlərin haqqında əsən vətənilər? İsa Qəmbər, İsa Qəmbərin atası rəhmətli Yuris Qəmbər, Pəna Hüseyin, Zərli Şarızədə və başqaları. Sülhəddin Əkbər o vaxtı bunu mənə dedi və məndən xaiş elədi ki, mən gedim Kələkiyə, Kələkidə Əbülfəz Elçi bəyə bir sual verin. Diqqətlə xaiş edirəm, quraq asın, paylaşım edin, mümkün qədər o bəyənmə edin ki, bugünkü bizim bu müzakirələrimiz daha çox insan kütləsi çatsın. Çünki söhbət Azərbaycanın taliyindən gedir. Və 95-ci ilin mətbuat səhifələrini vərəqləsəz, arxivlər doludur, kitabxanamızı var. Görəcəksiniz ki, mənim bugün dediyimi 25 il bundan qabaq, olduğu kimi demişəm, 25 il bundan qabaq dediyimi mən 2 ildir gecə gündür deyirəm. Amma bəzi adamlar özlərinin gözləri yumublar, özlərini yuxuluğa vurublar, ayırmaq istəmirlər. Dedi ki, bəs Elçi bəydən soruşarsan ki, mən bu məlumatı ona verəndən sonra nə üçün o bu məlumatları verib İsa Qəmbərə və Pəna Hüseynə. Dedim, sən nə bilirsən ki, verib onlara? Dedi, ona görə ki, mən İsa Qəmbərin iş otağına getmişdim. Həmin o məlumatı verəndən sonra mən də İsa girən kimi, mən indi başa düşürəm, Sürəddin Əkbər bu günləri dünənki çıxışında bəzi şeyləri ümumi dedi, üst örtülü dedi, at səhmədi, nə inəmədi. Hər halda o onun bildiyi işdi. Mən özümə bir borc bilirəm vətəndaş kimi. Bunları gizlətmək olmaz qətiyyən. Başımıza gələn bəlalar budur. Qarabağın imza ilə, nə bilim, dinc danışıqlar yolu ilə geri qaytarılması haqqında öhdəri götürə İsa Qəmbərin keşmişi budur, dostlar. Fikir verin, Pəna Hüseyin özünü niyə öldürürdü həmin o imza ilə bağlı? Və bugün niyə bu adamlar ortaqda toz dumanı qaldırıblar? Nəyə görə? Devrilmişsən, hakimiyyəti qoruya bilməmişsən, xalqdan üzvüsüyə otu yerində. 27 ildir xalqın beynini qarışdırırlar, deyənmadan. Bir baxın, xalq hərəkət yaratmaq istəyirik, xalqı birləşdirmək istəyirik, imkan verimlilər, gecə gündüz. Rahatlıqları yoxdur. Niyəsi artıq açılır. Diqqətən fikir verin. Dedim, mən getmişdim İsa Qəmbərin kabinetinə. Girən kimi, İsa bəy dedi ki, bilirəm, qəlyanı deyə qoydu yerə, dedi, qalxdaya qaç, bilirəm niyə gəlmişsən. Bəs Sürəddin bəy, mən and içirəm ki, mən agent olmamışam. Sadəcə olaraq, hətta esasını görsə, dedi ki, atama görə başım ağarıb. Atama görə. Rəhmətli Yunus Qəmbər, İsa Qəmbərin atası, o vaxtı Neofilin deyənilən bir institut var idi. Neft imarının zavudu, nədir, belə bir institut var idi. Orada alim idi. Allah qəni-qəni rəhmət eləsin, ölüb gedibdir. Təbii ki, o esterin vaxtında alimlərin, ziyalların, şair və yazıların 90%-nin MT-lə əməkdaşlıq etməsi təbii bir şeydir. Burada bir qeyri-adi bir şey yoxdur.
Yəni bunu deyəndə heç kimsə başa düşməsin ki, İsa Qəmbərin dədəsi vətən xaini olub. O vaxt SSR-də belə idi. SSR-də belə idi. Müəyyən vacib institutların əməkdaşları, ziyalılar, şairlər, yazçılar, xaricdə işləməyə gedənlər hamısı keçid qeydiyyatdan, yalan desəm burada Müşfiq bəy də buradadır, hüquqşünas, İlham bəy də o dövrü yaşayıblar, kifayət də yaşımız var, SSR-nin qaydalarını əla bilirlər. Qeyd alırdılar. Dedi ki, bəs mənim atama görə saçım ağarıbdır, amma mən satqınlıq eləməmişəm. Sadəcə olaraq analitik müəyyən şeylər vermişəm. Bunu mənə Sürəd Əhbər özü deyib, 94-cü ildə Bail türməsində. Deyə bu zaman Pənah Hüseyin girdi səriyə, mənim vaxt 5-6 dəqiqə danışandan sonra. Pənah Hüseyin girən kimi dedi ki, Sürəddin, deyə bunu görərsən, deyə sənin burasını görsətdi mənə öz istirəmamınızdan. Dedi, bax bunu görərsən, biz səni nazir qoydurmaq istəyirik. Sən gedib elçivəyə deyirsən, biz agentik. Deyə onu da mən bildim ki, Əbülfəz elçivəyə mənim verdiyim bu məlumatı ötürübdür bunlara. Get soruş gör, bu məlumatı onlara ötürməklə elçivəyin məqsədi nə idi, məni vurdurmaq mı istəyirdi? Mən Sürəddin Əhbərin bu tələbini ərazisən vətənlər, getmişəm Kələkiyə. Mən, Məhməd Oğurban Cəlaloğlu. Bu barədə əvvəllə danışmışam, ola bilə çox uzun yadızdan çıxıb. Bu barədə mən danışanda həmin cəhbəsilər, müsavasılar, yerə mənim əleyhimə yazırdılar, pozurdular. Ay qurban böhtən atır, yalan danışır, agentdir, Ammarsdan gəlib, nə bilim nədir. Ağızları yazırlar, oturun qabağa, yaxın gəlin, yaxın. Yaxın gəlin qulaq asın. Quranda nə deyil bəs? Allah hər şey, Allahın öz oyunu var, siz bunu poza bilməzsiniz. Deməli, həmin söhbətdə olub. Əbülfəz Elçibəylə mən sağda oturub da Əli Kərimli o zaman yatırdı orada Kələkidə. Solda isə Gündüz Varol adlı indi Iğdırda yaşayır. Sosial şəbəkələrdə çox fəal bizim asaqqal qardaşlarımızdan, abilərimizdən biridir. Gündüz Varol. Və mən onların yanında Əbülfəz bəyin özü razılıq verdi. Bu sualı vermişəm Əbülfəz Elçibəyə. Əsəl vətənlər. Əbülfəz Elçibəy o zaman mənə demədi ki, Sürəddin yalan deyir. Sürəddini təkzib etmədi. Başladı buna hansısa məntiqi izah verməyə, aydınlıq gətirməyə. Aramızda həqiqətən də mənə yaraşmayan, bir prezidentlə danışıqda məqbul olmayan söhbət əmələ gəldi. Səsimi mən tonum qaldırdım, hətta Gündüz Varol mənə dəfələrlə irad bildirdi ki, sən niyə Cümhurbaşqanı belə danışırsan? Və mən onda dedim ki, Gündüz bəy, Gündüz də biləm ki, biz izləyir Gündüz Varol. Dedim ki, Gündüz bəy, burada mən sadəcə bir prezidentlə danışmıram bir vətəndaş kimi. Mən həm də səngər dostumla danışıram. Mən bu adamlara inanıb səngərə girmişəm. Həyatımı, ailəmi təhlükəyə atmışam mən. Gedə saat 2-də mənim körpə uşaqlarımın üstündə avtomatlı hücum eləyiblər. Sinəmə silah birib atıblar, mən ölümdən mənə Allah qutarıbdır. Mən soruşmalıyam, bilməliyəm, siz kimsiniz, bu oyunlar nədir belə? Kim kimdir bu ölkədə? Bu nə işdir beləncə? Orada söhbətin müəyyən deməli mərhələsində Əli Kərimli çıxıb eşiyə, qalmışıq 3 nəfər. Əbülfəz Elçibəy mənə heç bir məntiqi cavab verə bilməyibdir. Ki, niyə bu şey eləyibdir? Ən ciddi argumenti oldu ki, əşi, İnsan da, adam da öz vətənlə xəyanət eləyər. Nə olsun, hamının haqqını deyirdilər və o zaman, hə, bu argumenti gətirdi ki, özü istəyirəm, o zaman bilirsən də ziyarlıların əksəriyyəti KQB-də keçirdi qeydiyyatdan, KQB olan əsli iş aparırdı, vətənə xəyanət başqa şeydir. Mən də qəbul elədim, gəldim, Sürəddin bəyə dedim. Bu bir. Bunları mən nəsə deyirəm? İndi Sürəddin bəyə qulaq asan da, görəcəksiniz ki, söhbət nədən gedir? O zaman mən bunu gəb deyəndə, 1995-ci ildə burada mən Lənkəran cəhbəsinin salamlayıram, bağırıma basdırmamısını, Lənkəran cəhbəsinin səhv etmirəmsə 5-ci konferansı idi. Yubile konferansı idi nə idisə, bizi dəvət eləmişdilər Lənkərana. İlk dəfə mən bu, indisə dediyimi, ilk dəfə onda aşmışam Lənkəran konferansında. Zalda oturan İbrahim İbrahimli onda Müsavat Partiyasındaydı. Bakıya qaydandan sonra
bunu çatdırmışdılar İsa Qəmbərə və İsa Qəmbər mənim əleyhimə böyük bir kampaniya başlatdı. Kampaniyanın da aparıcısı hörmətli Rauf Arifoğlu idi, Müsavat qəzetinin baş redaktoru. İndi çox xahiş edirəm, əgər Rauf Arifoğlu dinləyirsə, qoşulsun canlı olaraq bizim efirə. Heç olmasa o vaxt mənim əleyhimə yazdıqlarına görə üzr istəsinlər. Mən yetim nə deyirdim? Mən deyirdim ki, Sürəddin bunu deyib mənə də. Sürəddin onda həbsxanadaydı 94-cü ildə. Nəysə, sonra Sürəddin çıxdı azadlıqdan o vaxt. Getdi Müsavat Partiyasına. Orada mənim əleyhimə müsahibə verdi. Gör ki, mən yalan demişəm, mən olmuşam onların əməkdaşı nəyi? Sürəddin Əkbər gəlin. Mən vermişəm məhkəməyə, müxalifət qəzetində getmişdi o müsahibə. Qəzeti də udmuşam, 25 milyon cərimə etmişəm. Sürəddin Əkbərə cərimə etmişəm o vaxt, pullarını almadım sonra. Sübut elədim ki, mənim haqqımda yalan deyibdir. O vaxt bizim münasibətlərimiz belə qaldı. Sürəddin bəy sustu deyə o vaxt. Biz bu məsələnin üstündə çox getmədik. Sonradan həmin o İsa Qəmbərin, həmin Pənar Hüseynin, həmin o Əli Kərimlinin, başqalarının iştirakları ilə dəfələrlə Azərbaycanda siyasi bloklar yarandı, dağıldı, yarandı, dağıldı və bu rejim bu adamların bu ferrolu ilə gəlib çıxıb indiki vəziyyətə qədər.